Çindən gətirilən Azərbaycan vətəndaşlarında koronavirusa yoluxma halı qeydə alınmayıb. Bunu Real Səhiyyə Nazirliyinin mətbuat katibi Pərviz Abubəkirov deyib. Pərviz Abubəkirov qeyd edib ki, həmin vətəndaşlar xüsusi hazırlanmış tibb müəssisəsinə yerləşdiriliblər. İlk olaraq onu qeyd etmək istəyirəm ki, Səhiyyə Nazirliyinin koronavirusla bağlı verdiyi əmrə əsasən Elmi Təhqiqat Ağciyər Xəstəlikləri İnstitutunda, Kliniki Tibbi Mərkəzdə və 7 saylı Uşaq İnfeksion Xəstəxanasında xüsusi palatalar ayrılıb və hər hansı bir vətəndaşın səhhətindəki vəziyyət şübhə doğurarsa, həmin vətəndaş qeyd etdiyim tibb müəssisələrindəki xüsusi palatalardan birinə yerləşdiriləcək. O ki, qaldı Çindən gətirilən vətəndaşlarımıza, onlar Heydər Əliyev adına hava limanına, Sərhəd Xidməti və Gömrük Komitəsi əməkdaşları tərəfindən əvvəlcədən hazırlanmış xüsusi keçiddən daxil olublar. Xəstəliyin hər hansı bir əlamətləri onlarda aşkarlanmayıb. Amma bildiyiniz kimi, koronavirusun inkubasiya müddəti 14 günə qədər göstərilir. Bu səbəbdən də həmin adamlar xüsusi hazırlanmış tibb müəssisəsinə yerləşdiriliblər. Onların yaxınlarına da izah olunub ki, bu onların xəstə olması demək deyil. Sadəcə inkubasiyon müddət ərzində onlar həkimlər tərəfindən müşahidə ediləcəklər və vəziyyətlərində hər hansı bir dəyişiklik olmasa, rahat şəkildə evlərinə yollanacaqlar. Qeyd edilən tibbi müəssisəsində onlar üçün hər cür şərait yaradılıb. Səhiyyə Nazirliyi işçi qrupuna daxil olan İcbari Tibbi Sığorta Agentliyi, təbib, Xarici İşlər Nazirliyi, Sərhəd Xidməti, Gömrük Komitəsi əməkdaşları ilə birgə çalışır.